Azərbaycan 500 asan startap proqramına start verilib. Mərasim COVID-19 pandemiyası şəraitinə uyğun olaraq video konferans formatında təşkil olunub. Konferansda diqqətə çatdırılıb ki, Azərbaycan 500 asan startap proqramı yerli startapçıların bilik və bacarıqlarının artırılmasına, onların investorlara çıxışına töhfə verəcək. Proqramın əsas məqsədi məhz yeni startap təsisçiləri üçün müvafiq bilik və bacarıqların verilməsi. Onlar həm nəzəri biliklərlə, həm praktiki biliklərlə təmin olunacaqlar. Ondan başqa 500 startap şirkətinin mentorları ilə birgə layihələr üzərində çalışacaqlar. Proqram iki hissədən ibarətdir. Birinci startapların yaranmasına həsr olunan hissə fevralın 15-dən, yəni bu gündən artıq ona qeydiyyat başlamışdır. Limitsiz sayda iştirakçı qeydiyyatdan keçərək proqramda iştirak eləyə bilər birinci mərhələsində. Növbəti mərhələdə artıq həmin iştirakçılar komanda formalaşdırılacaq, təxminən 18-25 komanda formalaşacaq və orada 50-dən artıq iştirakçının qatılmasını gözləyirik və növbəti etapasa 10 layihəyə keçəcək, artıq formalaşmış startup həmin ikinci mərhələdə formalaşmış startaplardan onu seçilərək üçüncü və dördüncü mərhələdə artıq prototiplərin üzərində işləmə, prototiplərin inkişaf etdirilməsi, bazarın öyrənilməsi üzərində deməli mentor dəstəyi ilə inkişaf etdirəcəklər öz məhsullarını və sonda demo day təşkil olunacaq və həmin layihələr investorlara, həm beynəlxalq, həm yerli investorlara təqdim olunacaq və ümidvarıq ki, bizim layihə proqramın nəticəsində ərsəyə gələn startaplar qlobal rəqabətdə tab gətirən və Azərbaycanın yeni innovativ brendlərinə çevrilə bilən şirkətlər kimi formalaşacaqlar. Xatırladaq ki, Azərbaycan Respublikasının prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyi ilə 500 startap şirkət arasında əməkdaşlığa dair memorandum və Azərbaycanda startapların inkişafı, venture maliyyələşməsinin təşəkkülü üzrə proqramların həyata keçirilməsi ilə bağlı müqavilə imzalanıb. Müqavilənin əsas məqsədi ölkəmizdə startap və innovasiya ekosisteminin inkişafını sürətləndirmək, yerli startapların qlobal bazara və xarici investorlara çıxışına imkan yaratmaqdır.